müminlər naümiddirlər. Müminlər məyusdurlar. Müminlər həvəslənmirlər. Müminlər bir günah edən kimi və yaxud da proqram tutmuşdurlar. O proqramı bir gün pozan kimi depressiyaya düşürlər və yaxına durmurlar. Nə üçün? Ürəyində elə bir sevinc olmalı ki, hə, mən uduzdum, ebi yoxdur, bu uduzmam gələn dəfə üçün məni həvəsləndirəcək, mən gələn dəfə daha yaxşı olacağım. Bax, bu çox mühüm punktdur. Başqa punktlar da var, mən bunları oxuyacağım, amma istəmirəm buradan tez keçin. Niyəsə istəmirəm. Bu punktdan keçmək istəmirəm. Çünki biz bunu başa düşməyənə qədər, mən davamını necə oxuyum ki, hələ bu məyusluqdan əl çəkmirəx. Bu durmuyub ayağa. Bu müxatəbimlənim də, söhbətim müxatəbimlənim. Bu müxatəbimi mən hələ ayağa durguza bilməsəm, məyusluqdan çıxarda bilməsəm, depressiyadan çıxarda bilməsəm, mən davamını niyə oxuyum axı? Ki, indi də belə elə, indi də belə elə. Hələ bu dursun görək, bu davam eləmək istəyir. Ona görə də əziz möminlər, valla həvəsdən düşməyə ehtiyac yoxdur. Allah da tanıyır bəndəsini. Bəs niyə deyir mən günahları bağışlayana? Min dəfə də günah eləsəz gəlin. Ey mənim günah etməkdə özlərinə zülm etmiş bəndələrim. Rəbbinizdən istəyin, həqiqətən Allah bağışlayandır. Gedin Peyğəmbərin qapısına. Ey Peyğəmbər, onlar gəlib səndən istəsəydilər ki, mən onları bağışlayayım, Allahın necə bağışlayan olduğunu görərdilər. Niyə belə edir? Niyə Allahın tövbəkarlardan xoşu gəlir? Çünki tövbəkarlar bir bədbəxt hadisə ilə özləşirlər, günah eləyirlər, Rəblərinin sözündən çıxırlar. Amma sonra xəcalətli halda Allahlarının yanına gəlirlər. Depressiyaya düşə bilərdilər, məyus ola bilərdilər, amma olmadılar. Amma gəldilər, qəlbi qırıqdır. Ona görə Allah onları sevir. Bir insana göstərilib ki, bir xəzinə var. Sən çətin yollarda o xəzinəyə çatmaq, amma insan o xəzinəyə çata bilər, o xeyrə çata bilər. Bəzi insanlar da buna təsəvvür edin, bir nəfər də buna səy göstərir. Bir nəfər, 10 nəfər, nə qədərsə adam buna səy göstərir. Buna siz Allah diqqət edin. Bir insan gedir həmin xəzinəyə çox əziyyətlərlə, gedir həmin xəzinəyə çatır. Day sudan keçir, dağdan keçir, daşdan keçir, az qalır, neynir, axır gedir çatır. Görür ki, ilahi, qızıllardır, nə bilim, birliyyatlardır, day xəzinədir. Və onlardan götürür, onunki olur artıq və indi həmən yolları bir də qayıtmalıdır. Yaxşı, həmən yolları qayıdanda bir də o əziyyətlərlə, çətinliklərlə qayıdır, amma yolda yarısını itirir, yarısını sudan keçəndə itirir, yarısını orada itirir, yarısını burada itirir, gəlir, evinə çatanda oradan bir dənə qızılla çatır. Halbuki nə qədər qızıl götürmüşdür, bəzisini yolda gücü çatmadığına görə atır, bəzisini dağdan, daşdan keçdiyinə görə atır. Diqqət eləyin buna. Gəlib evə çatır neçə günlərdən sonra, 10 gündən, 15 gündən sonra, zülümlərdən sonra gəlir çatır ki, bir dənə qızınla çatır. Lap heç hələ təsəvvür edin ki, hər şey uduzur. Bu insan sizcə, yəni bunu biz ağıllı şəkildə düşünsək, bu işi bir də etməməlidirmi? Yəni bu dəfə nə olsun ki, gələndə real idi də bu. Real şəkildə o qədər xeyrə sahib olmuşdu. İndi yolunu bilmədi də. Bu dəfə yollarda elə yerlərdən gəldi ki, su onun əlindən qəfildən apardı, filan şeyi belə elədi. Gedəndə yaxşı geyimlər geyinməmişdi ki, onları orada yığıb saxlasın. Amma o xəzinə orada durur. O xəzinə orada durur. Sən bilə-bilə ki, o xəzinə durur və mənim biri də əziyyət çəkməyimin sayəsində bir də mənə qismət ola bilər. Və bu dəfə daha yaxşı mən hazırlaşıb gedə bilərəm. İnsan sakit oturması nə qədər ağla uyğundur. Allaha and olsun ki, insanın nəfslə mübarizəsi nəticəsində ələ gətirdiyi xeyir həmən o dediyim qızıldan, birliyyatdan Allaha and olsun ki, müqayisə olunmaz dərəcədə xeyirlidir insana. İnsan nəfslə mübarizədə, bax siz hər an nəfslə mübarizə aparanda, günah işdən çəkinəndə, bax qeybət etmək istəyirdiniz, etmədiniz, filan iş edəcəkdiniz, dediniz ki, yox, nəfsimə qalib gəlim deyə etmədisə, Allaha and olsun. Özüm and içirəm. Allaha and olsun ki, bu insana böyük bir xəzinəyə yetişməsindən daha artıq bir xeyir qismət eləyir. İndi mən bu xeyri aldım, mən bu xeyri götürdüm. Yaxşı, bax, bu gün oruç tutmuşam, bu aralar gecələr oyaq qalmışam, gecə namazlarını qılmışam, filan-filan işləri eləyə bilərdim, onları bağışladım, getmədim, filan elədim. Hər şey yaxşı, mən böyük bir mülkə sahib oldum. İndi
Bir dəfə bilmədim də, əsəbləşdim, valideynə bunu dedim, onu dedim, naməhrəm münasibətlərində falan itirdim. Bundan insan necə dayana bilər ki? Amma bir də mən cəhd eləsəm, o qədər şey bir də götürə bilərəm. Gələn dəfə saxlaya bilərəm, falan eləyə bilərəm. Bir də ki, biz hər günahımızda da tamam sıfırlamırıq ki bunları. Biz günah eləyəndə günahımızın dərəcəsində əldə etdiyimiz xeyirlərimizdən deyil. Yəni, bizim hər günümüz günahla getmir ki. Məsələn, mən 10 gündür Rəcəb ayından, 15 gündür Rəcəb ayından əməllər eləyirdim. Bir gün günah etməklə mənim 15 günüm silinmir axı. Və Allah mənə lənət oxumur axı. Və Allahın məndən zəhləsi dedi, məni pislərin sırasına atmır axı. Bir günah nə qədər idisə, o qədər xeyirlərdən qaldım. Əlbəttə, onu etməsəydim, yaxşı olardı, çox şey itirdim. Amma mənim o qədər əziyyətlərim hələ qalır. Sən hiss eləmirsən səndə nə dəyişiklik var. Və həmən gündən görürsən ki, sənin namazların pisləşdi. Sənin namazların ona görə pisləşir ki, sən psixoloji olaraq narahatçılığa düşdün. Əlbəttə, mən demirəm günah təsirsiz keçir. Bunu desəm, mən İslamdan xəbərim yoxdur. Günahın təsiri olur, nəfsi düzmanın təsiri olur. Amma sıfırlamıraq insanı. İnsanı sıfırlamır. Səninki neçə günlərdir, halın yoxdur, bu ona görə deyil ki, sənin əməllərin batıl olur və Allahın səndən xoşu gəlmir və Allah səndən nəzərini çəkib. Bu deyil. Ona görədir ki, sən psixoloji bir narahatçılığa səbəb oldun, sən depresiyaya düşdün, sən məyus oldun.